Alınan torpaqları görmək üçün mən bir ambulansa oturub xəstə təxliyəsi edərdim. Həm də çıxıb yuxarıda alınmış torpaqları görərdim. Yaralılar gəlirdi. Həmən onu götürüb müdaxilə eləmək məcburiyyətindəyəm. Amma adam bizi yaxın bıraxmırdı. Şuşa alınan günlərdə 3 gün müddətində yatağa necə deyim, yatdığımızı xatırlamırıq. Və bu danışsan rezonans ola bilərdi. Mənim leytinandım hanı deyir. Mənim leytinandım hanı, mənim zabitim hanı deyir. Deyirdim, sakit ol, sakit ol. Sonsuz sayda bir film çəkmək, bir həyat yazmaq, bir həyatı tanıtmaq olardı. Mənim açısası qələmlə aram yaxşı deyil. Həkiməm deyil, yazım da pisdir. Bəzi səhnələr ömür boyu gözümün önündən getməyəcək. Onların hamısına söz verirdim ki, sən onsuz da yaşayacaqsan da tələsmə. Kənara çəkilib, kənara çəkilib. Gözlərimizin dolduğu məqamlar oldu. Şuanın alınmasını biz telefondan öyrəndik. Yəni orada bəzən o şeyləri hiss eləmirdik. Cənab Ali Başkomanda, sizin rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Bir də qızımın yazdığı bir məktub var idi. Bu sualın cavabı vermək istəyirəm. Cərrahın ruhundansa onun əməliyyat elədiyi başarılı olduğu xəstələrdir. Azərbaycanda tibb universitetini qutarmışam və tibb universitetində hərbi tibb fakültəsini bitirmişəm. Ehtiyatı olan mayor kimi təxris olmuşam. Hərbidə olduğu müddətcə isə Gülhanədə ümumi cərrahi üzrə bir uzun illik təkmilləşmə kursundan keçmişik. Bir həkim üçün müharibədə iştirak eləmək nə deməkdir? Mən daim uzun illərdir cərrahdır. Onun məsələn, mən ondan məsələn aldığım cərrahi tərbiyə var. Məsələn, mənim atamın babası repressiya qurbanı olub, atamın əmisi hərbi həkim olub Leningrad Akademiyasında 41-45 müharibəsində məsələn itkin düşüb. Biz bunların yolunu davam edirik də. Bunlar hələ kənar şəxslər deyil də, öz nəslimizin içində olanlardır. Daima bir müharibə arzulanmışam. Müharibəni də bir öz ədalətimizi bərpa eləmək üçün arzulanmışam. Amma aprel döyüşlərində o zəmin, psixoloji zəmin hazırlandı və işte başlayan gündən bir cərrah kimi nə qədər çox ehtiyac olunduğum ortadaydı həmin Naftalanda, Naftalan qospitalında. Amma mən hər an deyirdim ki, bu şey bir günlük ara olsaydı da, alınan torpaqları görmək üçün mən bir ambulansa oturub xəstə təxliyəsi edərdim, həm də çıxıb yuxarıda alınmış torpaqları görərdim. Çox şükür bu 2016-da olmasa da 2020-də bizə nəsib oldu bu qürurlu bir his. Sentyabrın 26-sı, 25-i bir şeylər hiss elədik. Fizioloji diagnostika mərkəzinə ezam olundum. Cərrahiyyədən cavabdeh şəxs kimi bütün yaralıları orada qəbul elədik. Biri daha ağır yaralıdır, daha ağırdır və həmən onu götürüb müdaxilə eləmək məcburiyyətindəyəm. Amma adam bizi yaxın bıraxmırdı. Deyirdi ki, mənim bu kiçik qardaşımı, yəni əsgər qardaşımı və ya zabit yoldaşımı birinci buna müdaxilə edəcəksin. Ən təsirli məqamı necə xatırlayırsınız? Şuşa alınan günlərdə 3 gün müddətində yatdığımızı xatırlamırıq. Yatmaq nətər ola bilərdi, ancaq bir söykənə bilərdim bir yerə, yata bilərdim. Çətin əməliyyatlarımız oldu. Məsələn, bir əməliyyat elədik, ilk döyüş meydanını götürüb bizə gətirmişdilər. Təxliyə hazırlanarkən bir qan daxili qanaxma oldu. Daxili qanaxmanı durdurmağa çalışdıq, əməliyyat elədik. O da orada yerli bir cəmaat qohumu var idi. Sonra o xəstənin məsələn çox xoş xatırlayıram, 2 dəfə arxa-arxaya əməliyyat eləməyə, qanaxmanı idarə eləyə bilmirdi. Bağırsaqları, nazik bağırsaqları 4 yerdən zədələnmişdir. Məsələn, onları təkrar-təkrar əməliyyat eləmək, sonra Bakıda da onun əməliyyatlarına iştirak eləmək və ailəsində bir bax şəklində olmaq. Ən ağır vəziyyətdə olan xəstəniz kim idi və onu necə xatırlayırsınız? Məsələn, bir yaralıdır gəlib, qanaxmanı durdura bilmirlər. Məsələn, orada qərar verilmişdi ki, o ətraf kəsilsin, amputasiya edilsin də. Məsələn, mən dirəşdim edilməyəcək. Bunu məsələn, yaxını da bildi, o da bildi, xəstə də bildi falan. Mən dirəşdim ki, bunu amputasiya eləməyə gərək yoxdur. Biz bu xəstəyə 7-8 saat şans verə bilərik. Bakıda briqada bunu gözləyir. Mən dedim, təxliyəni hazırlayıb göndərəcəm.
yox bu geçsə belə olacaq, qanqren olacaq, falan olacaq. Məsələn, o xoş bir məqam onda idi ki, o xəstəni həqiqətən də təxliyə elədik, Bakıda danışdıq, o xəstəni əməliyyata götürdülər, qolum qorudular. Sonradan bir həftə keçəndən sonra bir nəfər zəng vurub ki, mənə bəs şeydir. Mən eşitmişəm, siz belə bir şey eləmişsiniz, mənim qolumu qorumusuz falan filan. Bizim yurdumuzun gözəl insanları da, yəni həkimə qarşı özün borclu hesab eləyir və gəlib bir xəcalətdən çıxmaq istəyir. Ən həyəcanlı əməliyyatınız hansı idi? Hansı ki, siz hələ də onu da bilmirsiniz? Yəni, bir gün bir kütləvi yaralılar qəbul edirik, yəni, bir nəfər düşdü. Düşəndən və özün çox emosional aparır. Belə. Mənim leytinandım hanı deyir, mənim leytinandım hanı, mənim zabitim hanı deyir. Orada bir deyək istəyirəm, sakit ol, sakit ol. Baxacaq eləcə, baxıram, ətraflarında yaralanma var, iki yardım olunmalıdır. Biz bunu götürməliyik çeşitləmə məntəqəsində, orada iki yardımımızı göstərməyə. Yox, özün dağıdır, bəs özün emosiyalarına sahib çıxan biri. Mənim zabitim hanı, leytinantım hanı, dedim, gördüm, zəbt eləyə bilmirəm. Hə, kimdir sənə zabitin? Hə, götürdüm, yəni, kütləvi gəldiyi üçün tapmaq olmur. Nəsə, tapdım, gətirdim. Dedim, bax, sənə zabitin buradadır, salamatçılıqdır, sözlə verirəm, yaxşı olacaq. Amma sənə müdaxilə etməliyik falan filan. Dedi, tamam o zaman, edə bilərsiniz, uzandı. Bu hadisəni mən sizə danışıram, bəlkə də indi tam canlandıra bilmirəm, amma bu hadisədə mən fikirləşdim ki, bir əsgər bir zabitini nə qədər çox istəyə bilər. Amma artıq müdaxiləyə başladı söhbət edəndən sonra gördüm ki, bu komandirdir və öz zabiti, öz əsgərlərini soruşur. O, məsələn, təxliyələri bizi qəbul edərkən, göndərərkən, məsələn, o onların davranışını görsəydi, mən sizə deyim, sonsuz sayda bir film çəkmək, bir həyat yazmaq, bir həyatı tanıtmaq olardı. Mənim açısası qələmlə aram yaxşı deyil, həkiməm deyil, yazım da pisdir. Ona görə təbii ki, bəzi səhnələr ömür boyu gözümün önündən getməyəcək. Düşmən tərəfdən xəstəniz oldu mu? Düşmən tərəfdən əslində bizim dövrdə bir-iki dənə müraciət olmuşdu, əsirlər olmuşdu. Onlara da ilk yardım göstərilib getmişdi yəni. Böyük əməliyyat olmadısa mən iştirak eləməmişdim. Hərbiçilərimizin ilkin tibbi yardım bilikləri necə idi? Hərbiçilərimizin ilk tibbi yardım bilikləri kifayət qədər yaxşıdır. Onlar hərbidə döyüş meydanında ilk yardım var, öz-özünə yardım var, bir də yoldaşa yardım var. Onların sahəsində mən sizə deyərdim ki, bu həyatda qalmaqlar sayı artdı, yaralılarımızın sağalma sayı artdı. Onlar iki yardımı bir-birinə çox yaxşı görürlər. Mülki xəstələrlə hərbi xəstələr arasında hər hansısa bir fərq varmı? Burada mənim fikirlərim biraz fərqlidir. Yəni, bilməm, yanaşa, tənqid alaram, almaram. Amma özüm də uzun illər o meydanda, səngərdə olmuş bir adam kimi bu sözləri deməyə haqqım çatır. Yəni, özüm orada olmasaydım, desəydim, bəlkə də deyərdilər ki, belə-belə. Bəli, hərbi hərbiçiyə edilən yardım, hərbiçiyə, hərbi yaralıya edilən tibbi yardım insana ayrı bir motivasiya verir, ayrı bir ruhunu ayrı cür qidalandırır. Cərrahın ruhunu qidalandırsa onun əməliyyat elədiyi başarılı olduğu xəstələrdir. Ömrünün son anlarına şahid olduğunuz qəhrəmanlarımızı necə xatırlayırsınız? Kiməsə söz verdiyiniz anlar oldu mu? Yəni sizə vəsiyyət eləyənlər oldu mu? Təbii ki, vəsiyyət edənlər də olurdu, amma onlar çox şükür, mən onlara hamısına söz verirdim ki, sən onsuz da yaşayacaqsan da tələsmə. Hə. 44 günlük müharibədə təbii ki, təəssüf olan, pis olan, necə deyim, kənara çəkilib, gözlərimizin dolduğu məqamlar oldu. Yaralı gəlib, ilk yardım edirsən, qanı köçürsən, hər şeyi düzgün edirsən. Bugünkü gündə tibbin bizə nə verdiyi varsa müasir standartda, onu da edirsən, amma xəstəni döndərə bilmirsən, yaralını döndərə bilmirsən. Məsələn, o anlar yəni, çox peşman olursa, yəni, qırağa çəkilib bir tənhalığa 5-10 dəqiqə biraz özünə qapanıb, sonra təkrar o növbəti yaralını götürməyə çıxırsan. Elə hisslər var idi, əslində, bəlkə də peşəkarlıqda, tibbi profesionalizmdə elə şeylər olmamalıdır, amma sən görürsən ki, yəni, sən bugünkü gündə nə imkanın varsa, yəni, bu Amerikanın xəstəxanasında da olsa, Azərbaycanda eyni yardım gedir. Eyni qanı köçürür, dərmanı köçürür, plazması köçürülür. Amma bəzən dediyim kimi o, xilas eləmək olmurdu. Bunlar mənə böyük bir travma verdi, böyük bir, necə deyim, bir bağlı olursan bir yaralına, ayrı bir bağın var, danışırsan, əməliyyat qurursan və 2-3 dəfə əməliyyatına girirsən, gəlib burada da əməliyyatına girirsən, amma qurtara bilmirsən müxtəlif səbəblərdən. Təbii ki, bunların travmaları var.
Ermənilərin məğlubiyyətini nə vaxt hiss elədiniz? Bu maraqlı bir sualdır. Yəni biz orada bilirsiniz də telefon şəbəkələri işləmirdi. Televizor yox, internet yox, Füzuli bölgəsində. Mən evdə məlumat alırdım. Sən buradayım ki, nə oldu? Deyirdik. Ali baş komandan çıxış edəcək, belə oldu, belə oldu. Oradakı hava elə idi ki, yəni şükür Allah nə aprel döyüşlərində, nə də ki, bu 44 günlük vətən müharibəsi döyüşlərində mən heç vaxt bir erməni üstünlüyü hiss eləməmişim. Çox maraqlıdır, müharibə zamanı ailəniz sizə necə dəstək oldu? Müharibə zamanı ailənin dəstəyi həqiqətən çox önəmlidir. Çünki istər müharibə, istər təhsil periodunda ailənin dəstəyi daimi olmalıdır. Sadəcə mən və istər-istəməz bir-birinə nigaran qalırsan, soruşursan, edirsən. Mən gedəndə bir tək şey istəmişdim ki, ya mənimlə qəti nigaran qalmayın, telefon əlaqələrinə güvənməyin, telefonla danışamayacağım, səbirlə, əzimlə gözləyin. Hə, yəni onların ən böyük dəstəyi oldu ki, həqiqətən nigaran qalmaqlarını mənə hiss elətdirmədilər. Bir də qızımın yazdığı bir məktub var idi. Deyir ki, mənim atam həkimdir, qızım deyir. Mənim atam yüzlərlə, bəlkə də minlərlə yaralını xilas edəcək, əməliyyat edəcək. Amma sən əsgərsən, sən orada vuruşursan. Sən hamımızdan dəyərlisən. Sən çünki milyonlarla insanı xilas edəcəksən. Müharibə mənim bütün fəlsəfə, həyata baxış açımı gəzir. Məsələn, normalda məsələn, şəhərdə gəzəndə bəlkə də fikir vermir. Amma mən gəzəndə bəlkə də fikirləşirəm ki, bunlar bəlkə də hamısı o döyüşdə olub, gəlib, başa düşürsən. Daha çox sevirəm elə bir. Ölkəmizi hal-hazırda elə bir daha çox sevirəm, daha çox mənimsəməyə çalışıram. Yəni, müharibənə biz torpaqları aldıq. Amma daha güclü Azərbaycan üçün, daha yaxşı Azərbaycan üçün təbii ki, yəni, hərə öz olduğu yeri düzəltsə, bütöv Azərbaycan demək olar ki, düzələcək artıq. İndi biz görürük, bəzən məsələn qarşılaşırıq, gəlir ki, mən bu müharibədə iştirak eləmişəm. Mən müharibədə iştirak. Qazilərimizə böyük diqqət qoyulmalıdır. Qazilərimiz həqiqətən də, necə deyim, çox böyük diqqət. Onlara o sözü dedirtməmək lazımdır. Mən qaziyəm sözünü dedirtməmək lazımdır. Onlara lüqotlar verilməlidir. Onların bunlar üzərində işlənilir. Mən bilirəm ki, daha yaxşı olacaq. Qazilərimizə, şəhid ailələrinə sonda nə demək istəyərdiniz? Şəhid olan həmkarlarımıza Allah rəhmət eləsin. Həqiqətən çox üzücüdür. Və bir mənalı mən demək istəyərdim ki, mən də olan yerlərində olmaq istəyərdim, bir mənalı. Sadəcə mənim mövqeyim elə idi ki, mən cərrah idim, mən arxada durmalı idim, yaraları qəbul etməli idim. Amma mən tam deyirəm, yəni bu hadisə 2006-2008-də olsaydım, mən də onlar kimi olacaqdım, bir mənalı. Şəhidlərimizə Allah rəhmət eləsin. Şəhidlər və qazilərimiz bizim qürur mənbəyimizdir. Onlar əgər biz bayrağımızı ucaldırıqsa, bir yerdə fəxrlə Azərbaycanlılıq deyiliksə, bunlar hamısı ona görədir. Onlar həqiqətində qəhrəmandır. Yəni, təkcə vuruşduqları üçün, şəhid olduqları üçün yox. Onlar duruşu ilə, öz, necə deyim, davranışı ilə, nümunələri ilə, bəzən, məsələn, gəlirdi, biz onu danışdıra bilmirdik. Məsələn, ilk yardım edildi, sonra şəhid olurdular. Biz onu danışdıq, amma bunu gətirən adamlar bunun haqqında elə şeylər danışırdı ki, sadəcə geriyə dönüb belə baxırdım ki, necə belə bir adam, yəni kəşf mən də onu tanıyardım.